Assalamu alaykum, ictimai tamaqlar qalı, bizdən güzəl gətirən dostlar. Bugün Koçku Bıraqda sadılan nəbətdəki 2012-ci ildə işləb çıxarılan Lasetti maşınım satıldı. Yengi bazara satıldı, Mastake razı mısınız? Yaxşı günlər əminin 77 milyon son oldu, pullar nakakən, bu da xalasa xalamatsız da formülə. Yaxşı günlər əminin, razı bu, basın yolunuz olsun.